Səsində olmasa, darda olmasa, məncə əsil kişi yalan danışmaz. Yerli adamlar yaxşı bilirlər, kişi asan danışar, asan danışmaz. Olar ki, dostluqlar möhkəm olubdur. Dost öz dostu üçün kesib canından. Hansı ki oğlana qardaşlı deyib, öz qanını ayırmayıb qanından. Bir dost gərək problemin olanda qaçmaya. Kişi tək yanında ola, quyuya su seçməyə alınmaz. Gərək kişi adamın canında ola. Bu kəlməni ucuzlaşdırmayaq biz. Dost sözün hər oğlan daşıya bilmir. Mən dostumun əvəzində də yaşayaram, oğlan var özü üçün yaşaya bilmirəm. Sən məni sevmirdin, hiss eləmişdim. Ayrılıq zamanı gəldi, yetişdi. Sonuncu görüşdə dərk elədim ki, bu son əlvidadır, bu son gedişdi. Ürəyim ağrıyır, hər gecə mənim öfən xatirələr yadıma düşür. Hər gün eyni vaxtda, eyni zamanda xəyalın gəlir mənlə görüşür. Bəs edər bu qədər əzab seçməyim. Mən də bir insanım, duyğularım var. Bir dəfə zəngimi atsam, mən sənə xoşbəxt ol deyəcəm arzularım var. Artıq evliliyə doğru gedirsən, pula var dövlətə niyə aldanırsan? Mən ayrılmağımıza yaz saxlayanda, sən 40 gün keçməmiş nişanlanırsan. Çoxdan ayrılmışıq, xeyli vaxt keçib, vəfasız biri tək yadda qalmışsan. Sən məni tərk edib, özgəni seçib, qəlbimə dərin bir yara salmışsan. Sən yada düşdüysə bu dərin yara, sanki təzələnib, incidir məni. Bilseydim taleyim yazılıb qara, heç kimi sevməzdim, nəinki səni. Gecələr yatmağa qoymur fikrin, elə bil yuxuma zəhər qaçmışsan. Səni səhərəcəm fikirləşmişəm, o gecə sən necə rahat yatmışsan. Ölümcəm, mən səni sənsiz sevərəm. Ölümcəm, mən səni sənsiz sevərəm. Dözərəm mən bədbəxt, şən olmasam da. Dünya dağılmaz ki, mən tək yaşasam. Tək ki, sən xoşbəxt ol, mən olmasam da. Qabağa qaçarsan, dala düşərsən. Sonra da elə bir hava düşərsən, ölmək istəyəndə ölə bilməyirsən. İllərin yaşı var, bəlkə gözündə, təsdiq etmirsən hərdən özündə. Bu yaş xatirə tək qalar özündə, silmək istəyəndə silə bilməyirsən. Ürəyim həsrətdən yansın, ərisin. Qəlbimə yeni bir sevda yerisin. Amma onu unutmaq üçün özgə birisini sevmək istəyəndə sevə bilməyirsən. Artışır. Əliniz qolunuz var olsun. Axır ki, bu eşqin sonu bilindi. Gör kimlər üzüldü, kimlər sevindi. Haradadır, necədir, neyin yerindir. Bilmək istəyəndə bilə bilməyəsən. Sevgilin qədrim bilmədim heç vaxt. Öz quyumu əlimdən mən özüm qazdım. Səndən danışdığım hər bir şeyimi sənə deyə verdiyin qələmdə yazdım. Yenə səndən yazanda qələm də bitdi. Eyni ilə bitən eşqimiz kimi. O anda gözümdən bir damla düşdü, gözümüzdən düşən sevgimiz kimi. Sən özümü mənim yerimə qoysan, görərsən ürəyin necə bağırır. Təsəvvür edə ki, sevdiyin insan sənə öz toyuna qonaq çağırır. Sən də hamı kimi ora satırsan, oturub qırağda fikir verirsən, üstəlik çıxanda pul dağıtırsan, ziyan gördüyü və xeyir edirsən. Məcburiyyət yoxdur sevginim. Ürək sözüm varsa, çalış, deyəsən. Məni sevmirsənsə, utanma məndən, məni kim sevib ki, sən də sevəsən.